müsbəti tədris ili üçün peşə təhsil müəssisələrinə müəllim və istehsalat təlim ustalarının işə qəbulu üzrə imtihan mərhələsi başlayıb. İlk dəfə həyata keçirilən test imtihanları 2 gün davam edəcək. Peşə təhsil müəssisələrinə müəllimlərin və istehsalat təlim ustalarının işə qəbulu orta ixtisas və ali təhsil müəssisələrinin müvafiq ixtisaslar üzrə bitirən və dövlət nümunəli diplom alan xarici ölkədə aldığı ali təhsil haqqında sənədi tanınan, həmçinin ümumorta təhsili və müvafiq sahə üzrə 3 ildən az olmayan əmək stajına malik Azərbaycan vətəndaşları və ya ölkəmizdə daimi yaşamaq üçün icazə verilən şəxslər imtihanlarda iştirak edə bilərlər. Müsabiqə çərçivəsində Respublika üzrə 131 istehsalat təlim ustası və 65 ixtisas fənn müəllimi vakansiyası elan olunmuşdur. Və müvafiq vakansiyalar üzrə 1301 müraciət qeydə alınmışdır. Müraciətçilərin müvafiq işə qəbul üzrə müvafiq tələblər nəzərə alınmaqla 595 namizəd imtihan mərhələsinə buraxılmışdır. İmtihan mərhələsində namizədlər 90 dəqiqə ərzində tədris metodikası, ixtisas və məntiq üzrə 60 suala cavab verəcəklər.